Marketdə qida məhsullarını qəsdən yararsız hala salıb, bunu mobil telefon vasitəsilə çəkərək sosial şəbəkələrdə paylaşan cütlük saxlanılıb. Araşdırmalarla həmin şəxslərin Bakı şəhər sakini Rüstəm Orucov və Xəyalə Əliyevə olduğu məlum olub. Onlar polis orqanlarına gətirilib, həmin şəxslərlə profilaktiki söhbətlər aparılıb. O cümlədən mağazaya dəymiş ziyan ödətdirilib. Mənim Oğuz Rüstəm Orucov tanışım Vəliyeva Xəyalə Əliyar qızı ilə 30.4.2020-ci il tarixdə Bakı şəhər Nəsim Uzan arasında marketdə cips əzib sosial şəbəkəyə yerləşdirmişik. Etdiyimiz zarafat xarakterli idi. Dəymiş ziyan ödəmişik. Azərbaycan xalqından və marketlər rəhbərliyinə üzr istəyirik. Bir daha belə səhvlərə yol verməyəcəyik. Qanunun qarşısında məsuliyyət daşımağa hazırıq. Saxlanılan Rüstəm Orucov, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti rəisinin, hərbi xidmətə çağırış üzrə keçmiş muavini olmuş general-mayor Novruzəli Orucovun oğludur. Rüstəm Orucov bundan öncə 2017-ci ildə dostları ilə birlikdə Bakıda ona yol verməyən avtobus sürücüsünü döymüşdü. Bu hadisədən sonra Novruzəli Orucov Prezident İlham Əliyevin sərəncamı ilə vəzifəsindən azad edilib. Məhkəmənin hökmü ilə Rüstəm Orucov 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilmişdi.